Sən görürsən, sən bunların məhəbbət hekayəsindən xəbərin var. De qanun xurayı xalası gülə gələndə orada görüb, bəyənib oğlan. Birinci bu bəyəndi, yoxsa o bəyəndi? Yox, oğlan bəyənib, sonra deyib. Kim var səsinə dedi? Nə? Xəbəri kimdən göndərdi? Xəbəri xalasına deyib də. Öz xalasına? Öz arvadına deyib, sonra da bizə deyib. Bizə deyəndə sənə deyib? Hə, bizə evdəkilərə atama xəbər gündə sonra elçi gəlib. O elçi gələnə qədər görüşməmişdi. Sən də razılaşdın dərhal. Xoşuma gəlmişdi, onu da sayandım. Bir elə üzvü görüntü. Hə. Otancadır, danışa bilmişsin. Görüşəndə da görüşürdülər. Bizim evdə görüşüblər. Sizin evdə görüşürdülər. Şərait sən yaradırdın onları. Nə vaxt nişanlıdılar? 10 gün olar. Təzə tanış olublar ki onunla, hə? 5 gün olar. 5 gün içində sevdilər, ay Allah, ay Allah. Sən ilk sevgiyi necə dedi bəs? Necə dedi ona ilk sevgi? Nə? Hər halda bunlar ikisi baş-başa görüşəndə sən də oradaydın. Görüşdüm, hə, oradaydım, sonra çıxdım onları. Nə dedi bəs? Nə bilmə, eşitmədim. Laf yaxşı. Xoşbəxt olasan, nə gətiriblər sənə, baxın? Bu sənin üzüyün. Bəs bu sırğalar nədir bu? Bunlar da onlar gətiriblər, yoxsa hələ gətirəcəklər, bugün gətirəcəklər qızılları. Hə, lap yaxşı. Səhərdən anası gözümə dəyməyib. Ay, maşallah, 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 göz dəyməsin. Bir də icazə ver, xalı oğlu keçim. Necəsiz? Lap yaxşı. Nə cavansız belə? Maşallah, necə yaşınız var? Cavan qalıb. Hə, ala, cavan qalmışsınız. Yəqin yaşınız da azdır, tez ərə getmişsiniz. 15 yaşında. 15 yaşında ərə getmişsiniz. Deyirəm də, deyirəm də. Bəs onda qızı 19-da niyə verdiniz? Yox, bildim də, mən elə gələndə. Gec verdiniz, deyirəm. Ona görə gec verdiniz. Nə olmuşdu, nə xəbər idi 15 yaşında ərə getdiniz? İstədim, gəldim. Nə deyiniz? Ananız verdi sizi, yoxsa özünüz istəyir? Yox, mən izim gəldim. Arda bəs gördünüz kişinin, necə istədiniz? Kənddə. Elə qonşuydunuz, qonumuz ad deyirsiniz? Hər istəyir, yolublar. Atam gül vermirdi, bu da gördü ki, vermir. Yox, mən ona gedəcəm, onunla başqa heç kimə getməyəcəm. Axır sözün üstündə diyandı, ona da getdi. Neçə yaşında sevdin ki? Hələ 16 yaşında. 15 yaşında dedin, ərə getmişsən, 16 yaşında sevdin. 16 yaşında gəldim də. 16 yaşında gəlmiş, 15 yaşında sevmişsiniz. O muydu kişi? Yox, yox. Hələ qonşudur. Toy elədilər də onda. Hə. Neçə yaşında? Kişinin? Sizin? Mənim indi 36. 36. Deyirəm də cavandı, maşallah, maşallah. 36 yaş, 37 yaşda da nənə olacaqsınız inşallah. Və bunlar nədir belə? Köhnədən heç nə yoxdur, qaynana nə verib sizə, ana nə verib sizə? Qırqızıl. Nənəm verib. Sizə də verməyiblər? Mən taxmamışam. Siz taxmamışsınız. Elə adam toyda, düyündə taxır. Hə, də, indi axşam taxacam da. Hə, axşam taxarsınız. Görək də, görək. İnşallah. Bəs siz necə sevdiniz? Necə ərə gedir? Mən sevməmişəm. Mən anam gül veribdi, mən də getmişəm. Onda sizin neçə yaşınız var idi? Mənim 19. 19. Böyük bacı sizsiz deyəsən. Mən böyüləriyəm. 6 uşağım böyüyüm mənim. Onda bacı sizdən qabaq ərə gedir. Yox. Hə də. Hə də, siz bacınızda qabaq ərə getmişsiniz. Bacı iki qardaş. Birincisi mənəm. Bu da ikinci bacımdır. Bunlar hamısı tez gedib məndən. Mən 19-da getmişəm, bunlar 16-da, 15-də, belə də. Niyə, oxuyurdunuz, yoxsa necə? Oxumuyublar da, deyir, ərə getmişsiniz. Bəs siz oxudunuz? Mən üçün məsələ orta məktəbə oxudum, biraz şey oxudum, peşə məktəbə oxudum. Bunlar heç nə oxumadılar. Lap yaxşı, lap yaxşı. Salam, ay nənə. Salam. Necəsiz? Yaxşı gəmcəm. Allah sizə xoşbəxt eləsin. Amin. Çox sağ olun. Nənəmiz evin nəyə olur? Mənim nəvəmdir. Bacımın nəvəsi. Qaynanası mənim bacımdır. O nəvəmdir. İndi küçən nəvəmdir mənim. Adınız necə oldu, nənə? Mənim Elmiyyət. Elmiyyət. Adın mənası nədir? Nə bilim, qoyan bilər də. Kim ananız qoyub, atanız qoyub da? Qoyub da onlar. Soruşmamışsınız ki, adınızın mənası nədir? Yox, heç soruşmamışam. Elmiyyət. Yəni, yəqin elmi, bilikli, savaddı. Oxuyub eləmişsiniz? Yox, orta məktəbi bitirmişim. Sonra da ərə getdiniz. Hə. Neçə yaşınız var idi ərə gedəndə? 21. Gec getmişsiniz də, onda siz? Gec deyil. 21 gecdi. 15, 16, 17, 18 yaşda ərə gedirlər. Yox, elə vaxtda yox. Sizdə elə yox idi da, 21-20 yaşını keçəndən sonra demirlər, qız artıq qarıyıb. Nura, hə. Deyirdilər ki, qarıyıb.
17-15 yaşındaki uşağıdır. 20'den sonra. Nene, neve nəticə kötücə nəyiniz var? Var, mənim 3 oğlum da var, 3 gəlinim de var, 5 nevem de. Bunlar da hamısı mənim nevelerimdir. Bu mənim büyük bacımdır, bunun nevesidir. Rəhmətə gedib de. Rəhmətə gedib. Allah rəhmət edib. Onun oğulları. Neçə nəvəniz var? Onun? Sizin? Mənim 5 nevem var. Bəs, 3 oğlunuz var. Gəlinlərlə necədir, yola gedirsiniz? Üçü de bir yerdedir, biz yola getiririk. Hamısı biz bir həyətdəyik. Elə bu kənddəndir de, üçü de gəlinlər. Yoxsa ayrı-ayrı kənd? Rayonda yaşayıram. Rayonun özündə yaşayırsınız? Ha, şəhərdə yaşayırsınız. Şəhərdən gətirmişsiniz? Gəlinlər de kəndlərdən. Ananız cehiz olaraq sizə nə verdi? Mənə hər şeyi verib. Sandıq verdi? Sandıq da verdi, düşək də verdi, şifonyer büfet də verdi. Hamısı ev eşyaları, hamısı. Hamısı verdi. O vaxtda da verirdi. O vaxtda verirlər. Azərçay Azərbaycanın Lənkəran və Astara bölgələrində xüsusi qaydalarla yetişdirilmiş, toplanmış və fərqli texnologiya ilə istehsal olunmuş əla növ çayların qarışığıdır. Çayın dadı dolğun, rəngi parlaq, tünt qırmızıdır. Azərçay məhsulları buket və ekstra çeşidləri ilə Azərbaycan çay sevərlərini sevindirməkdədir. Doğma Azərbaycan çayı olan Azərçay bayram süfrələrinin ayrılmaz bir parçasıdır. Bizləri təmsil edən və dünyaya tanıdan bir çox milli dəyərimiz var. Zəngin musiqimiz, sənət əsərlərimiz, mətbəximiz və əlbəttə tünt qırmızı, pürrəngi kimi tanınan Azərbaycan çayı. Azərçay doğma çay olaraq bir çox tədbirlərdə olduğu kimi Novruz bayramında da çay mədəniyyətimizi əks etdirən milli rəmzə çevrilib. Azərçay əsasən şəkərbura, paxlava kimi ləzzət şirniyyatlardan ibarət olan bayram süfrələrinin ənənəvi bir parçasıdır. Doğma Azərbaycan çayıdır. Azərçay tək Azərbaycanda yox, digər ölkələrdə də Azərbaycan çayı olaraq istehlakçıları, əsl çay sevərləri əvəzolunmaz dadı və çeşidləri ilə sevindirir. Hal-hazırda Azərçay Rusiya, Ukrayna, Belarusiya, Litva, Polşa, Qazaxıstan, Qırğızıstan, ABŞ kimi ölkələrin çay bazarında mövcuddur. Beləliklə Azərçay Azərbaycan çay mədəniyyətini təmsil edərək dünyaya açılır və qürur mənbəyimizə çevrilir. Azərçay doğma çay. Türkiyənin məşhur brendi olan King elektrikli ev alətləri mağazası yay kampaniyasına start verdi. Bu tozsoranın digər tozsoranlardan fərqi ondan ibarətdir ki, evdə olan mikrobları 99% məhv edir. Bundan əlavə səhər yeməklərinizi daha maraqlı etmək istəyirsinizsə, King elektrikli ev alətləri mağazasında müxtəlif cür tosterlər var, yəni çörək qızartma aparatı. Həm bir dənəli, həm iki dənəli. Ən əsası, ən yaxşı, ən maraqlısı isə bu tosterdir. Bu toster vasitəsilə siz həm çörəklərinizi qızarda bilərsiniz, həm də bu aparatı yüngül belə açıb müxtəlif yeməkləri üstündə qızarda bilərsiniz. Bu ütünün üstünlüyü ondadır ki, bura ləkə düşmür və işıqlarınız sönəndə 10 dəqiqə enerji saxlayır və 10 dəqiqə ərzində də əlavə paltar ütüləyə bilərsiniz. Ən əsası da bu ütü vasitəsilə qara paltarlar ütüləyəndə heç bir ləkə buraxmır. Popcorn sevənlər King elektrikli ev alətləri sizi də unutmayıb. Ev şəraitində dadlı popcorn bişirə bilərsiniz bu alətin vasitəsilə. Kampaniya müddətinə paralel olaraq bütün müştərilərimizə 4 il zəmanət verən King elektrikli məişət avadanlıqları mağazamız aşağıdakı ünvanda sizləri gözləməkdədir. Sədərək Ticarət Mərkəzi sıra 4, mağaza 17. Əlaqə telefonu 055-421-80-80. Deməli, kənd şəhər rayonun özündən çox uzaq məsafədə yerləşir, ucqar kənddir. Bəli. Demək olar ki, bura gediş-gəliş azdır. İlk çəkilişdə deyəsən, bu kəndə biz gəlmişik, düzdür? Bəli. Deyərin, bu kənd barədə bir dənə məlumat verin də, bu kəndin adı hardan götürülüb, rayondan neçə kilometr aralıdadır? İlk növbədə uzaq yer gəlmişsiniz, sizi salamlayıram. Fürsətdən istifadə edib Azərbaycan Respublikasının Şimal bölgəsi, Xusar rayonunun Xuluq kəndi adlandırılır bu kənd. Yəni rayon mərkəzindən 30-40 kilometr uzaqda yerləşir. Bu kənd, yəni
Rusya Federasiyası ile sərhəddə yerleşen kentdir. Ve deniz seviyesinden 1500 metre yüksekliğinde yerleşir. Kent adları Xuluq kendi. Xuluq ne demekdir? Hardan götürüp bu? Tarixi kentdir. Yani evveler burada xanlıqlar olub. Yani Xuluq xanı olub. Yani Hacı Mehmet xanı olub. Ve kent rayon merkezinden uzakta olduğundan necə deyirlər? Məlim, siz nə işləyirsiniz bu kənddə? Mən riyaziyyat müəllimi işləyirəm. Riyaziyyat müəllimi. Tarixi də yaxşı bilirsiniz. Tarixi yaxşı bilmirəm. Yaxşı bilmirsiniz. Siz yəqin bilərsiniz bu kənddə. Siz mədəniyyət şöbəsində işləyirsiniz. Hə, klub müdürü. Xuluq. Xuluq nədir? Xuluq. Ləzgi dilində ümumiyyətlə xuluq sözü var. Xuluq sözü bu kənddən xan çıxıb. Hə. Xuluq xan. Onun adına qoyulub bu kənd. Ona görə bu kəndin adı Xuluq olub. Xan çıxıb ona görə. Xan çıxıb xıdan gəlir də söz. Hələ ona görə xan Xuluq xan olub bu kənddə. Dəqiq məlumatdır da, hə? Dəqiq məlumatdır. Çox sağ olun. Gedək orada oynayaq, ləzgilər də vurub çıbır çatlasın, çal oynasın elə. Dağıdırlar, sökürlər toyxananı. Salam aleyküm, Maksim kişi hansınızsınız? Dediler qəşəng şeir zad bilir. İndi öz şeylərimdən yoxsa Nizami'dən? Öz şeirinizin, yox, onları hamı bilir. Siz öz şeirinizdən deyin ki, bizim tamaşaçılarımız sizi de tanısın. Yox, əvvəlcə bu dahilərdən danışaq. Sözü bu yana çox. Çünki, belə deyək, bu, bugün toydur da. Bugün Vüsal günüdür. Hı. Ona görə deyir, bu, deyir, eşk edir Nizami deyir ki, eşk edir mehrabı oca göylərin. Eşksiz ey dünya, nədir, nədir deyər? Amma Maksim müəllim, mən sizin şeirləriniz maraqlıdır. Onlar heç, onları hamı bilir, hamı əzbər bilir. İndi qoyun bütün Ləzgi cəmaatı, Qusar cəmaatı, Azərbaycan digər bölgələri bilsin ki, belə bir şair var və var, şairin doğrudur, belə şeyləri amma var. Amma indi ürəyimdə əməliyyat var, mənim yaddaşım içib də. İndi şeirlərim çoxdur, gözəl şeirlərim. Sevgiyə aid bir şeydir. Sevgiyə aid. Öz şeyinizi. Bunu mənə verin, mən tutum rahat, siz fikrinizi qəşək cəmləyin. Gənə də səninlə gəldim öz-özə, sizin evinizdə təsadüfə bax. Səni gördüyümə sevindimsə də bu qəfil görüşdən tutuldum ancaq. Göz o göz, qaş o qaş, dodaq o dodaq, elə bir onunla əkiz bacısan. İçmiş gəncliyimi mənə qaytaran, taleyin əlindən hara qaçasan. Neçə yaşınız var? O vaxt? Sizin, indi. Bu saat 67. 60, Ləzgi dilində şeir yazmamısınız? Yazmışam, çox yazmışam. Bun rəh yaruş, zövmürdür, vaxtı zövətən vay, bun zöhrə xəd cəhilvili, əlqən zıxtan vay. İndi nə dedirsiniz? İndi mən dedim ki, sən bir qönçəsən ki, də, bu vaxtsız yetişmiş. Vaxtsız. Yox, vaxtsız mənə rast gəlmiş. Bu yoldaşınıza bəs şeir əsr eləmişsiniz? Yazmışam, ona da yazmışam. Orada. Amma o, o şeirlərə çatmaz da. Çünki o... Qıskanıb eləmir, deyə bə? O yana-yana yazılmış. Qıskanıb eləməyib onu. Qısqansa da, qısqanmasa da, o mənim ürəyim. Məlim, nə işləyirsiniz? Mən mühəndis işləmişəm. Sonra buxaltır işlədim, qlavna kəliməsi işlədim. Və sonra bələdiyyə sədri işlədim. Da, çox işlərlə olmuşam. İndi artıq pensiyaya çıxmışsınız, yiyirsiniz. Hə, hə. Qoca... Yığdıqlarınızı yiyirsiniz. İndi yığdıqlarımı yiyəm yavaş-yavaş. O adətdir də belə, adətdir. İndi necə deyərlər, o, gənclikdə deyir özümə gülmədi talə. Bir haram su dəmiş baxtıma düşdü. İndi nə eləyim ki, səni görməyim saçımın ağaran vaxtına düşdü. Məni deyirsiniz? Baxdım, nə danışdım, nə də ki dindim. Gözəllik önündə başıma yedim. Sənə gəncliyimdə rast gəlməmişdim. Kəşərə indi də rast gəlməyədim. Gedə bilərəm, müəllim. Gedin. Hara gedəcəksən?
Sən getdin her şeyden üzülər əlim, qalaram hicranla qəm dərəsində.